Zaur Qəriboğlu ilə siyasi reaksiya. Hər vaxtınız xeyir əziz dostlar, dəyərli izləyicilər, Reaksiya TV-nin efirində siyasi reaksiya verilişidir. Hamınızı salamlayıram və yenidən xahiş edirəm ki, bizi hansı platformada izləyirsinizsə, yayınımızı oradaca bəyənib paylaşın və rəy bölümündə də fikirlərinizi paylaşa bilərsiniz. Biz bugün gündəmin mövzularını müzakirə edəcəyik. Bu günlərdə, bu ərəfədə, Cənubi Qafqazda bir təlatüm var. Gürcüstandakı etiraz aksiyaları, Ermənistandakı vəziyyət və s. və ilaxır. Biz bu və digər məsələləri müzakirə edəcək Ümid Partiyasının sədri İqbal Azadə ilə. Hər vaxtınız xeyir İqbal bəyə, xoş gəlmişsiniz. İqbal bəyə, gəlin öncə Gürcüstandan başlayaq. Bir xarici agent layihəsi dünən ikinci oxunuşda qəbul edilib. Nə baş verir Gürcüstanda? Ümumiyyətlə, bu Cənubi Qafqazdakı bu təlatümün səbəbi, sirri nədir? Media təhlükəsizliyi hər bir ölkə üçün çox ciddi faktorlardan biridir və bu media təhlükəsizliyini təmin etmək üçün də mütləq bunun icra edici tərəfləri ilə yanaşı qanunvericilik bazası da formalaşdırılmalıdır. Gürcüstanda media təhlükəsizliyi üçün qanunvericilik baza formalaşdırılır. Lakin Gürcüstan cəmiyyətində 2003-cü ilin noyabr ayında baş verən hadisələrdən sonraki Rusiya meyilli qüvvələrinin hakimiyyətdən uzaqlaşması və qərbə inteqrasiya yolunu tutmuş siyasi qüvvələr hakimiyyətə gəldi. Cəmiyyət ikiyə bölündü və İvanaşvilinin Saakaşvilini əvəz etməsi nəticə itibarilə bu çatı biraz da dərinləşdirdi və Rusiyaya yumşaq münasibət bəsləyən qüvvələrlə qərbə inteqrasiyanın tərəfdarı olan qüvvələr arasında daimi bir qarşı durum oldu. Bu qarşı durma da əslində onun nəticələrindən biridir. Əgər Gürcüstanda vahid strateji xətti müəyyən etmiş tərəflər olmuş olsaydı, əslində bu qanuna heç bir Gürcüstan vətəndaşı etiraz etməzdi və Gürcüstan vətəndaşları bu istiqamətdə hətta hökumətin atdığı addımları, milli təhlükəsizlik, dövlətin media siyasəti və media məkanının mühafizəsi ilə bağlı bu qanuna da hə deyərdi. Lakin Gürcüstanda böyük əksəriyyət belə hesab edir ki, bu qanunun qəbulundan sonra həm media məkanında olan və xaricdən özəlliklə qərb ölkələrindən qrant alanlar, həm də qeyri-hökumət təşkilatlarının qərb tərəfindən himayə olunması və ya maliyyələşdirilməsi prosesi durdurulacaq. Daxildə isə hakimiyyətdə olan qüvvələr Gürcüstan mediasının və ictimai fikrinin üzünü Rusiyaya doğru çevirəcək. Rusiya isə təkcə Gürcüstan üçün deyil, postsovet ölkələrinin hamısı üçün təhlükəlidir və hər kəs də bu təhlükənin fərqindədir. Buna görə də içəridə çox ciddi müqavimət var. Bu müqavimət əslində indi İvanaşvilinin tərəfdarlarının və hakimiyyətdə olanların dediyi formada qərbə inteqrasiyanın tərəfdarlarının və Rusiyaya meyilli qüvvələrin gerçəkdə görünən qarşı durması olsa da, hakimiyyət bunu biraz da agentura sistemi ilə bağlayır, agenturaya yönəlik bir xəttin olduğunu və bunlarla agenturanı müdafiə etdiyi kimi təqdim edir. Buna görə də hesab edirəm, Gürcüstanda bu proseslər hələ sular durulana qədər gedəcək. Yəqin ki, bu il Gürcüstanda həm də seçkilər ilidir, bu il Gürcüstanda da qismən münasibətlər sistemində bir dəyişikliyi olacaq. Cənubi Qafqaz özəlliklə spekulyasiya yerinə çevrilib dünyanın. Çox təəssüf ki, bəzi yerlərində, güc mərkəzlərində hər kəs Cənubi Qafqazdan nə isə götürməyə çalışır. Rusiya isə Cənubi Qafqazdan çıxmamaq barədə dürlü-dürlü planlar cızır. Bu da bunun tərkib hissəsidir. Bütün bunların hamısı bunun içərisində baş verən hadisələrdir. Biz Cənubi Qafqazda ayrıca qanun layihəsinin doğurduğu etiraz kimi dəyərləndirib də bunu qiymət verməməliyik. Cənubi Qafqazda Rusiyanın vəziyyəti olduqca gərgindir. Özəlliklə Ukrayna-Rusiya müharibəsi fonunda Rusiya Cənubi Qafqaz, yəni postsovet ölkələrindən də çıxmamağı düşünür və çıxmamağı düşündükcə də münasibətlər sistemində yeni, daha əlverişli məkanlar aramağa çalışır. Bundan da istifadə edərək bəzi qanunların qəbul olunması və qərb institutlarının Cənubi Qafqaza gəlişinə mani olmağa çalışır. Bu qəbildən Ermənistanda da bugün həmin proseslər baş verir. Ermənistanda bugün təlatümlərin içərisindədir. Diqqət edin, 44 günlük savaşın məğlubiyyətindən sonra Ermənistan daxilində çox ciddi
qarşı durmalar oldu və Paşinyanın hətta devrilməsinə qədər də məsələ müzakirələr ictimai rəyə çıxarıldı. Amma Paşinyan qəflətən növbədən kənar parlament seçkilərinə getdi və yenidən qalib gəldi, uzun müddət möhkəmləndi. Bu proses 2022-ci ilə qədər bəlli bir səviyyədə getdi. 2022-ci ilə sonra yenidən Paşinyan üzərinə ciddi şəkildə gəldilər. Xüsusilə Azərbaycanın ekoaktivistləri Laçın keçid məntəqəsinin bağlanmasına qədər keçirdikləri aksiya və aksiyanın nəticələri Ermənistanda müəyyən etirazlar doğurdu. Bunu da Paşinyana doğru yönəltmək istədilər. Sərhəd keçid məntəqəsindən sonra Fərrux Yüksəkliyi o cümlədən sentyabr 2022-ci ildə antiterror tədbirləri sərhədiyanın bölgələrdə, xüsusilə Laçın istiqamətində. Bütün bunlar da Paşinyanın devrilməsinə yönəlik və bu da Rusiyanın təhdidi və Rusiyanın imkanları ilə gerçəkləşdirildi. Çünki burada siyasi arenada mövcud olan qüvvələrin revanşistlər durur başında. Bu revanşistlərin isə bütünlükdə hamısı demək olar ki, Rusiyaya bağlıdır, Rusiyanın siyasi dairələrinə bağlıdır, Rusiyanın Cənubi Qafqazdakı hegemon mövqeyini qorumaq uğrunda çalışan qüvvələrdir. O cümlədən hərbi dairələrdə zaman-zaman bu proseslərə qoşulur ki, bu hərbi dairələrin də içərisində Ermənistanın özünün etiraf etdiyinə görə 70%-ə yaxın Rusiyaya bağlı adamlar var ki, bunu da bir anın içərisində təmizləmək və yaxud da tamamilə fərqli qüvvələri hərbi quruluşun başına gətirmək və yaxud da rəhbər vəzifələrə təyin etmək olduqca çətindir. Ən son 2023-cü ilin 19-20 sentyabr antiterror tədbirlərindən sonra Ermənistanda qısa müddətli də olsa etiraz aksiyaları keçirildi, lakin bu da Paşinyanın devrilməsi ilə nəticələnmədi. İndi sərhəd rayonlarında Paşinyan 4 kəndin qaytarılması ilə bağlı may ayının 15-inə qədər üzərinə bir öhdəlik götürüb və bunu da tərəflər alqışlayıb, tərəflər də bunun üzərində ciddi sülh prosesinin başlanmasını dəyərləndirirlər. Belə olan təqdirdə Ermənistanda artıq həm Sərhədiyanın Tavuş və digər bölgələrdə, o cümlədən də Gümrüdə, İrəvanda, iri şəhərlərdə artıq etiraz aksiyaları keçirirlər. Bu etiraz aksiyalarına artıq müxalifətin deputat qrupu qoşulur buna, keçmiş hərbçiləri qoşulur buna, mövcud hərbçilər, hətta müqaviləsi olan hərbçilər qoşulur ki, onların da barəsində cinayət işinin qaldırılması ilə bağlı kifayət qədər ciddi mövqeyi ifadə edirlər. Regionda böyük güclərin savaşı gedir. Rusiya regionda qalacaqmı, qərb regiona gələcəkmi? Rusiya Azərbaycandan qoşunlarını çıxartdı. Qoşunlarını çıxartmanın əsas özəl səbəbi bundaydı ki, burada gərginlik yaşandıqca, Azərbaycandan Ermənistan arasında gərginlik olduqca, Ermənistan təhlükəsizliyini təmin etmək üçün başqa xarici dövlətlərin güclərini Ermənistana gətirmək barədə mütəmadi bəyanatlar, mövqələr ifadə etdi. Hətta Paşinyanın ifadəsi bu idi ki, biz Ermənistanın təhlükəsizliyini təmin etmək üçün təkcə Rusiya ilə bağlanan müqaviləyə güvənməməliyik, bu yetərli deyil, bu Ermənistanın təhlükəsizliyini təmin etmir. Bunun üçün biz həm də digər dövlətlərlə təhlükəsizlik müqavilələri imzalamalıyıq. Bu istiqamətdə də Avropadan və Amerika Birləşmiş Ştatları, Kanadadan müxtəlif qismlərdə, jandarmiya, keçmiş hərbçilər və s. qismində adamlar artıq Ermənistan içərisinə girməyə, təlimlərdə və yaxud da monitorik qruplarında iştirak etməyə başladılar. Rusiya anladı ki, Ermənistan-Azərbaycan münaqişəsi gərginləşdikcə xarici qoşunların gəlmə ehtimalı artır və bu da Rusiyanın regiondakı hegemonluğuna, o cümlədən Ermənistanda 102-ci ordunun yerləşməsi üçün təhlükə mənbəyinə çevrilə bilər. Belə olan təqdirdə o Ermənistan-Azərbaycan münaqişəsinin gərginləşmə nöqtələrini aşağı saldı, Azərbaycandan da qoşunlar çıxarıldı. Əvəzində Azərbaycanla Ermənistan sülh müqaviləsinə gələcəyi təqdirdə Ermənistan daxilində istiqaməti Paşinyana döndərdi ki, bu da xarici qoşunların gəlmə ehtimalını daxili münaqişələr fonunda sıfır endirir. Belə bir təcrübə Qazaxıstanda olmuşdu, MDB qoşunları girmişdi Qazaxıstanda, ixtişaşlar baş verəndə bir həftə ərzində o qoşunlar da çıxdı. Amma mövcud şəraitdə Ermənistana MDB qoşunlarının girmə ehtimalı sıfırdır, çünki rəhbərlik bunu çağırmayacaq. Belə olan təqdirdə uzaq xaricdən isə demək qoşunların Ermənistana gətirilməsi və daxili vəziyyətin sabitləşməsinə istifadə etmə faktorları sıfıra bərabər olduğuna görə vəziyyət içəridə gərginləşir. Buna görə böyük güclər Rusiya və Qərb Cənubi Qafqazın strateji mövqeyini və maraqlarını nəzərə alaraq bu istiqamətdə savaş gerçəkləşdirdilər. Bu savaş nə qədər davam edəcək demək mümkün deyil. Azərbaycanın vəzifəsi bu istiqamətdədir. Azərbaycan maksimum dərəcədə daxildə vəziyyəti stabil saxlamalıdır. Sərhəd bölgələrində sülh missiyasını davam etdirməlidir. Artıq biz istədiyimizin bəlli bir hissəsinə də çatmışıq
özəlliklə mən Ermənistan-Azərbaycan münaqişəsi forumunda Qarabağ probleminin bütövlükdə həll olunduğu, suveren hüquqlarımızın bərpa olunduğu və bundan əlavə Azərbaycanın sülh müqaviləsinin yetməsi üçün işğal olunmuş 8 kəndimizin yeri qaytarılması istiqamətində artıq yarı-bayarı məsələlər həll olunub, 4 kənd Azərbaycanın yurisdiksiyasına qaytarılıb, 15-nə qədər bu proses bitəcək, delimitasiya və demarkasiya həmin sərhədlərlə başlayır və belə olan təqdirdə Ermənistan da Rusiya qarşısında məsələ qoyur ki, Tavuş istiqamətindən onun qoşunları çıxarılsın və bunu artıq Azərbaycan Ermənistan sərhədçiləri qoruyacaq. Buna görə də Azərbaycan maksimum dərəcədə çalışmalıdır ki, bu istiqamətdə, sərhəddə sülh və əmin-amanlıq, barış istiqamətində pozisiyalarını davam etdirsin. Əziz dostlar, dəyərli izləyicilər, yayımımızı bəyənib paylaşın və fikirlərinizi də canlı çat bölümündə yaza bilərsiniz, rəy bölümündə. İqbal bəy, ümumi olaraq Cənubi Qafqazda, Gürcüstan və Ermənistandakı baş verən vəziyyəti təhlil etdiniz, şərh etdiniz. Mən istəyirəm ki, bunun fonunda Azərbaycandakı daxili vəziyyəti də şərh edəsiniz. Bax, bu 2-3 Cənubi Qafqaz ölkəsində və Azərbaycanda. Azərbaycanda daxili vəziyyət sabitdir, Allaha şükür. Problemlər var. Problemlərin özəlliklə həlli iqtidardan asılıdır. Bu istiqamətdə hesab edirəm, Qarabağ kimi bir problemi həll edən, suveren hüquqlarını bərpa edən Ermənistan-Azərbaycan cəbhəsində üstünlüyə həm də sülh prosesinə bu qədər yaxın olduğu bir vəziyyətdir. Və hakimiyyətin də kifayət qədər güclü olduğu bir vaxtda Azərbaycan hakimiyyəti açılıma doğru getməlidir. Bu açılım əsasən insan haqlarının qorunması sahəsində, hətta cinayəti olan və yaxud da cinayəti gözlənilən, lakin həbs olunmuş adamlar və yaxud da siyasi məhbus hesab edilən şəxslər, cəmiyyət üçün tanınmış şəxslər, bunların hamısı ya amnistiya aktı ilə, ya əf aktı ilə böyük bir açılım edib cəmiyyətdə qaytarılmalılar, dönməlidirlər və onlar da təbii ki, Azərbaycan Respublikasının qanunlarına müvafiq olaraq qeyri-qanuni fəaliyyətlərlə və s. ilə məşğul olmamalıdırlar. Bəzən bu istiqamətdə yanlış mövqelər qoyurlar. Bu qanun bugün belədirsə, qanun tələb edirsə ki, xaricdən maliyyələşmənin yolu Ədliyyə Nazirliyində qeydiyyatdan keçmək, Ədliyyə Nazirliyində hesabat verməkdirsə, bu qanun dəyişməyənə qədər hər bir şəxs bu qanunları yerinə yetirməyə borçludur, bu qanunlar çərçivəsində yaşamağa borçludur. Qanun qəbul olunur və qanun xoşumuza gəlsə də, gəlməsə də bu qanunla yaşayırıq. Bəzən cinayət törətmiş şəxslərin də onlar barəsində cinayət məcəlləsində nəzərdə tutmuş maddələrdən xoşu gəlmir, lakin xoşu gəlməmək məsələlərin mahiyyətini həll etmir. Və bizim də xoşumuza gəlməyən qanunlar var, qanun layihələri var, işləyirlər indi də o qanunlar çərçivəsində. Amma qanun qüvvəyə minibsə mütləq ona rəyət etmək lazımdır. Çünki biz hüquqi dövlət quruculuğu istiqamətində bu addımlar. Biz yeni bir mərhələdə parlament və bələdiyyə seçkilərinə hazırlaşırıq. Parlament seçkiləri və bələdiyyə seçkiləri cəmiyyət üçün yeni bir mərhələ olmalıdır. Hakimiyyət bu istiqamətdə hesab edirəm ki, əvvəlki illərdən fərqli olaraq siyasi institutların parlamentdə və bələdiyyədə təmsilçiliyi imkanlarını genişləndirməlidir. Müdahiyyəsiz müdaxilələri və seçki saxtakarlıqlarını aradan qaldırmalıdır. İnsanlara, siyasi partiyalara, siyasi institutlara, ictimai siyasi cəhətdən aktiv olan vətəndaşlara bu seçkilərlə haqqının tanınması və real təbliğat aparmaq imkanlarının genişlənməlidir. Sərbəst toplaşmaq azadlığı haqqında qanunun müddəaları fərqli şəkildə artıq tətbiq olunmalıdır. Siyasi institutlarla mərkəzi dairələrdə nə qədər işləyirlərsə, qərargah veriblərsə, təmin ediblərsə və müraciət edənlərin hamısı bu istiqamətdə fəaliyyət göstərsə, artıq yerlərdə siyasi institutların fəaliyyətini təmin etmək üçün mütləq qərargahlara ehtiyac var. Hakimiyyət bu istiqamətdə addımlar atmalıdır. Siyasi institutlar prosesdə olmadıqca, ortada olmadıqca vətəndaş liderləri formalaşır və o vətəndaş liderləri çox təəssüf ki, bəzi momentlərdə və ya əksər momentlərdə ayrı-ayrı xarici dövlətlərin agentura sisteminə bağlı olur və o agentura sistemində ölkədə ideolojinin, hakimiyyət quruluşunun dəyişməsi uğrunda fəaliyyət göstərir. Adlarını çəkmək istəmirəm, amma dəfələrlə biz artıq şahid olmuşuq ki, neçə müddətdir bu istiqamətdə Azərbaycanın hüquq mühafizə orqanları həbslər aparır və məlum olur ki, xarici dövlətlər işləyir. Yeri gəlmişkən qeyd etmək istəyirəm, lüstrasiya haqqında qanunu mütləq qəbul etmək lazımdır. Parlament bunu qəbul etməlidir. Bizim Ermənistan-Azərbaycan münaqişəsi kimi bir münaqişəmiz həll olunub, suveren hüquqlarımız bərpa olunub, Azərbaycan öz ərazisində mütləq hakimdir. Bayrağımız Allaha şükür bütün sərhəd bölgələrində dalğalanır. DTX arxivlər açılmalıdır. İctimai siyasi fəaliyyətlə məşğul olan adamların hamısının
proseslər. Dünyada olmayanların yoxsa yaşayanlarla da bağlı? Yəni. Hamı ilə bağlı, hamı ilə bağlı. Özəlliklər. Yaxşı, İqbal bəy, onda vətəndaşın dövlətə inamı nə dərəcədə? Vətəndaş, burada Azərbaycan dövlətindən söhbət getmir. Xarici ölkə kəşfiyyat orqanlarına işləyənlərdən gedir. Xarici ölkə vətəndaşları, xarici ölkələrdə işləyən vətəndaşlarımızdan söhbət gedir. Baxın, hər gün eşidirik ki, açılsa onlar həbs olunmalıdır. Həbs olunmamalıdır. Onların amnistiya aktı da verilməlidir. Lakin ictimai qınaq bunların hamısını yerinə qoymalıdır. İqbal Ağazadə partiya sədridirsə, o bilinməlidir ki, Rusiyaya işləyirmi, İrana işləyirmi, Qərbə işləyirmi, hara işləyir və ya heç yerə işləmir çox şəffaf şəkildə cəmiyyət bilməlidir. Və siz diqqət edin, prosesləri təkcə cinayət məcəlləsinin maddələrinə uyğun adamları həbs etməklə və yaxud da azadlıqdan məhrum etməklə bu işdən yayındırmaq olmur. Hər gün hesab edirik, eləyin ki, xarici dövlətlərin agentura şəbəkəsinə bağlı olan adamlar haqqında məlumatlar eşidirik. İctimai qınaq həm də bu məsələləri həll edir. Bilirsiniz, adam bilir ki, bu xarici agentdir. Bir dövlətə işləyir, çevrəsi, yaxınları, uşaqları, valideynləri və s. hər kəs bunun bu məsələbə qulluq etdiyini və ölkəsinə xəyanət etdiyini görəndə artıq yavaş-yavaş ictimai qınaq elə vəziyyətə gəlir ki, xarici dövlətlər də burada artıq adamlar tapmağa o qədər həvəsli olmur. Yoxsa nə baş verir bilirsinizmi? Tuturlar, adam vətən xainidir. Qəhrəman düzəldirlər. Ondan qəhrəman düzəldirlər, deyirlər ki, mən əqidəmə görə tutulmuşam. Nə əqidə? Sən xarici dövlətə işləmsən, sən xarici kəşfiyyat orqanına bağlı olmuşsan, hansı əqidədən, hansı demək, qəhrəmanlıqdan söhbət edə bilir. Bunlar açılmalıdır, bunlar təqdim olmalıdır. Özəlliklə siyasi institutlar, siyasi institutlara bağlı olan şəxslər, jurnalistlər, bunlar bilinməlidir. Mən demirəm ki, bunları kütləvi surətdə cinayət məsuliyyətinə cəlb edir. Lakin cəmiyyət bilsin, cəmiyyət bilsin ki, tanısın, bəli. Bu insanlar bağlı adamlardır. Sovet dövründə, Sovet KGB-sinə, yəni Dövlət Təhlükəsizliyi Komitəsinə işləyənlər olub. Mən demirəm onlara sax, Sovet bir quruluş olub, işləyiblər. Amma qoy cəmiyyət bilsin ki, filan partiyanın sədri filan dövründə Dövlət Təhlükəsizliyi Komitəsinin agenti olub. Rusiyanın Mərkəzi Kəşfiyyat İdarəsinə işləyib və yaxud da SSR-nin Mərkəzi Kəşfiyyat İdarəsinə işləyib. Fərq etməz. Əslində, İqbal bəy, bu dediyiniz baş verərsə, ölkədə, cəmiyyətdə, siyasi həyatda ciddi bir yenilənmə baş verəcək. Çox böyük durulma baş verəcək. Həm də gələcək üçün çox böyük tərbiyələndirici bir amil olacaq. Artıq xarici dövlətlər çox asanlıqla burada insanları ələ ala bilməyəcək, onu agentə çevirə bilməyəcək və nəticə itibarilə nə baş verəcək? Baş verən o olacaq ki, insanlar vətənə, millətə xidmətin yolunu tutacaqlar. Yoxsa çıxır, hər kəs ağlına gələn danışır, hər kəs biri Rusiya yanlısı kimi danışır, biri İran yanlısı kimi danışır. Çox qəribədir, demokratımız agent, dinçimiz agent, nə bilim, komünistimiz, sosialistimiz, agent bu şəkildə olmaz. Bunun təkcə cinayət məcəlləsi ilə qarşısını almaq olmur, həm də ictimai qınaqlar bu tipli məsələləri həll edir. Bəzən bu siyasətdən və yaxud da ictimai siyasətdən tövrlükdə getməklə nəticələnən proseslərlə sonuclanır. Bunu da etmək lazımdır. Bunu da etmək lazımdır ki, cəmiyyət təmizlənsin bu istiqamətdə. Bizim indi daha çox milli birliyə və daha çox ölkənin demokratikləşməsinə, insan haqlarının qorunmasına və s. demək ehtiyacımız var. Cənab Prezident çıxışlarının birində bu günlərdə quru sərhədlərin bağlı olması ilə bağlı bir fikir işlətdi. Təhlükəsizlikdir xarici dövlətlərdə. Nə təhlükəsizdir? Həmin agentura şəbəkəsidir. Bura girə bilirlər, içəri girə bilirlər. Çünki agentura şəbəkəsini nə bağlamaq üçün çox münbit bir şərait var. İnsanlar din cəhətdən savadsızdır, bir yerdən tuturlar. Rusiya-Azərbaycan münasibətləri fonunda baş verən hadisələri təhlil edə bilmirlər, elə bilirlər ki, Rusiya çox dəhşətli bir Azərbaycana qarşı jest edib. Yox, bu Azərbaycanın haqqıdır, Azərbaycanın haqqına olub. Və ya Qərbdən 5 manat pul verəndə elə bilirlər ki, Qərb sən demə burada demokratiyanı istəyir. Biz demokratikləşməni istəyirik. Biz Azərbaycanda insan haqlarının qorunmasını istəyirik. Biz Azərbaycanda azad seçki istəyirik. Biz korrupsiya və rüşvət xorluğunun kökünün minimum endirilməsini istəyirik, kəsilməsini istəyirik. Biz azad məhkəmələr istəyirik. Biz azad media istəyirik. Lakin bütün bunlar hamısı bizim istəklərimiz və bizim gücümüzlə olacaq. Lakin başqasının verdiyi pulla çalınan havaya mütləq başqaları bizi oynadacaq. O isə bizim maraqlarımız çərçivəsində deyil. Qərbdə də bu şəkildə olur, şərqdə də bu şəkildə olur, şimalda da, cənubda da. Diqqət edin, demokratik dediyimiz, hüquqi dövlət dediyimiz, qanunlara ali prinsip kimi yanaşan dövlətlər dediyimiz Fransa, Ermənistan-Azərbaycan münaqişəsində hansı mövqeyini tutdu?
Demək ki, maraqlar üstünlük təşkil edir. Sən bu ölkələrlə bu və ya digər şəkildə hansısa layihələrin içərisində olsan, mütləq səni sabah Azərbaycanla bağlı əks bir prosesə cəlb edəcəklər. Və yaxud da İranla və yaxud da Rusiya ilə. Rusiya kifayətdir burada, özünün 5-ci kolonu var. Mən çox təəssüf ki, Sovet hökumətindən qalma prinsiplərlə yanaşı, həm də yeni şəkildə bu istiqamətdə çox ciddi proseslər gedir. O cümlədən İran xüsusilə müstəqillik dövründən bu tərəfə dini və təriqət məzhəb nöqteyi nəzərdən Azərbaycana çox girmiş və bu istiqamətdə İrançılar yetişdirmişlər, çox təəssüflər olsun. Var, İqbal bəy, özdə elə adamlar var ki, bayaq siz dediniz, məsəl üçün jurnalistdir, heç kim demir ki, bu İranın adamı ola bilər və yaxud da hansısa bir partiya sədridir. Ekstremal vəziyyətlərdə çıxacaq. Partiya sədridir. Adamı cəmiyyət qəhrəman kimi tanıyır. Bəli. Amma indi siz, mən bilirik, amma bunu dövlət açıqlamalıdır. Ona görə də mütləq və mütləq arxivlər açılmalıdır, adamların kimliyi ortaya qoyulmalıdır və ictimai qınaq olmalıdır bu istiqamətdə. Çıxıb buradan efirlərdən sizin və ya bir başqasının efirindən, pafosundan, ağız dolusu, ağzına çulu dovşan ifadəyə görə üzr istəyirəm, sığmayan kimi danışanda cəmiyyət onun şəcərəsini qoymalıdır ki, sizi Azərbaycanın dövlət təhlükəsizlik xidməti və yaxud da arxiv materialları göstərir ki, siz xarici agentura şəbəkəsinə bağlısınız. Bu yalan deyil, bu faktlar. Bəli. Siz Azərbaycana xidmət etməmişsiniz, siz başqa dövlətə xidmət. Bir dəfə, iki dəfədən sonra artıq bu adamlar yavaş-yavaş səhnədən çəkiləcəklər və artıq yeni insanlar və yeni tərbiyyə metodları gələcək ortalığa. Biz bundan çox rəncidə olmuşuq indiyə qədər. Bəlkə bir zamanlar Ermənistan-Azərbaycan münaqişəsi, Qarabağ məsələsi, ətraf dövlətlər, dövlətlərin təzyiqləri və bu təzyiqlər nəticəsində Azərbaycanı itirə biləcəkləri bizi qorxudurdu. Amma Allah şükür, indi biz problemləri bəlli bir yerə çatdırmışıq. Mütləq indi bu prosesə, daxildə olan bu proseslərə getməli. Sosial vəziyyət istiqamətində Azərbaycanda yeni addımlar atılmalıdır. Çünki hesab edirik ki, güvənli bir siyasət üçün sosial platforma, yeni sosial platforma yaradılmalıdır və bu sosial platformada Azərbaycanda uşaqların 18 yaşına çatana qədər uşaqların uşaq pulu alması ilə bağlı yeni mərhələli qanun layihəsi işlənməlidir. Mərhələli olmalıdır. Hesab edirəm ki, artıq bəlli bir mərhələyə bölmək üçün dövlətin əlində imkanlar var. Düzdür, Azərbaycan dövlətinin bugün imkanları nə qədər çox olsa da qarşısında çox böyük fundamental bir iş dayanır. Qarabağın bərpası və insanların yenidən ora məskunlaşması bu bizim üçün çətindir. Amma xarici dövlətlər çox təəssüflər olsun ki, bu istiqamətdə qapıları Azərbaycana açmırlar, qapadırlar. Bunun həm Azərbaycana bir qısqançlıq nöqteyi nəzərindən bu Azərbaycanı tək başına buraxmaq, digər tərəfdən isə ayrı-ayrı şərtlərlə Azərbaycanın üzərinə gəlirlər. Azərbaycan bu şərtləri aradan çıxarmağı bacarmalıdır. Azərbaycanda məhkəmələrin azadlığı üçün hesab edirəm yeni qanun layihələri işlənməlidir. Hakimlər üçün şərtlər qoyulmalıdır. Artıq ilkin mərhələdə, ilkin demək məhkəmədə, birinci instansiya məhkəməsində, il ərzində 3 işi ondan yuxarı instansiya məhkəməsində ləğv olunan hakim haqqında inzibati tədbirlər görülməlidir. Birincili, ikincili isə o tutduğu hakim vəzifəsindən azad olmalıdır. Çünki bunun çıxardığı bütün işlər, əgər gedir 3 işi gedir, qayıdırsa geri, demək ki, bu obyekti təhlil etmir. Apellyasiya məhkəməsinin analoji qaydada Konstitusiya məhkəmə, Ali məhkəmə ilə Ali məhkəmənin qərarları Avropa məhkəməsində geri qayıdırsa, o hakimlər barəsində tədbirlər görülməlidir. Və beləliklə bu tədbirlər nəticə itibarilə insanları doğru, dürüst bir demək hakim səviyyəsinə və yaxud da doğru qərar çıxarmaq səviyyəsinə gətirib çıxaracaq. Arxivlərlə bağlı bir sual verim, buyurun, sonra davam edin. Çünki bu ciddi məsələdir. İqbal bəy, o arxivlərin açılması ilə bağlı hansı qurum qərar verməlidir? Milli Məclis qərar qəbul etməlidir. İllüstrasiya haqqında qanun qəbul etməlidir Milli Məclis. Onu isə artıq Dövlət Təhlükəsizlik Xidməti və yaxud da başqa qurumlar icra etməlidir. Yəni bununla bağlı hansısa bir deputat layihə ilə çıxış eləyə bilər? Çıxış etməlidir, bəli. Siz eləmişsinizmi bunu? Vaxtı ilə bunu mən parlamentdə çox qaldırmışam. Təəssüflər olsun ki, qəbul olmayıb. Parlament demişkən, İqbal bəy, ölkədə bir söhbət gəzir ki, noyabrın 3-ünə qədər, bu məsələni ilk dəfə siz danışdınız bizim bu efirimizdə ki, konstitusiya ilə noyabrın 3-ünə qədər seçkilər olmalıdır. Digər ekspertlər isə deyir ki, yox, bu olmaya da bilər, bu fevral ayının 1-i də ola bilər. Sizcə necə olacaq? Yəni, bir seçki... Fevral ayının 1-inə qədər olma ehtimalı mövcud qanunvericiliklə mümkün deyil. Mümkün deyil? Mümkün deyil. Azərbaycan Konstitusiyası bununla bağlı imperativ hüquq kimi icra edici orqanlar qarşısında vəzifə qoyur. 84 ikinci maddə deyir ki, Azərbaycanda parlament seçkiləri 5 ildən bir noyabr ayının birinci həftəsinin bazar günü keçirilir. Əgər
5 ilin tamamı fevraldadırsa, 2020-ci ilin fevralın 9-unda keçirilən seçkiyə görə 2025-ci ilin fevralın 9-undadırsa, həmin şəxslərə sual verir. İmperativ hüquq necə yerinə yetiriləcək? Fevralın 9-unda Milli Məclisin səlahiyyəti qurtardı. Məclis göstərir ki, konstitusiya göstərir ki, seçki yalnız noyabr ayının birinci həftəsinin bazar günü keçiriləcək. Sizin başqa tarixdə seçki keçirmə ixtiyarınız yoxdur. Çünki növbədən kənar deyil. Növbədən kənarı yalnız əvvəl keçirmək olar. Necə keçirəcəksiniz? Noyabra qədər məclis olmayacaq. Bunun tək yolu hüquqda, ondan əvvəlki müddətdə, yəni fevrala çatmayana qədər noyabr ayının birinci həftəsi nə vaxtsa, həmin vaxtı məclis səlahiyyətini bitirir və seçki keçirilir. Yəni, bu noyabrın 3-ü mütləq keçirilir, mütləq. Yoxsa əvvəlində də keçirilir? Əvvəlinə keçirilə bilər. Amma noyabr ayının 3-dən sonra da keçirilə bilər. Və həmin 98-ci maddəsinin ikinci hissəsi yenə də imperativ qaydadır. Deyir ki, növbədən kənar keçirilmiş məclisin səlahiyyət müddəti 5 il olmaya bilər. Belə olan halda seçki noyabr ayının birinci həftəsinin bazar günü keçirilir. Bu da əsas verir ki, bir daha göstərir ki, fevralın 9-unda keçirilən seçkilərin səlahiyyət müddəti 5 il olmayacaq. Noyabr ayının birinci həftəsi mütləq seçki keçirilməlidir. Bundan əvvəlin seçkinin keçirilməsi isə mümkündür noyabr ayının üçün. İstənilən vaxt günü bugün, günü sabah. Azərbaycan parlamenti yığışa bilər. Bu və ya digər şəkildə özünü buraxa bilər. Bilirsiniz, Azərbaycan Respublikasının Milli Məclisinin haqqında əsasnamə və o cümlədən konstitusiyaya görə 83 deputat olanda Milli Məclis səlahiyyətlidir. 82 deputat varsa Azərbaycan Milli Məclisi səlahiyyətli hesab olunmur. Bugün 10 deputat faktik olaraq yoxdur. Allah dünyasını dəyişənləri rəhmətləsin. Bu və ya digər şəkildə vəzifəyə təyin olunanlar. Qaldı 115 nəfər. 15-18, 33 nəfər millət vəkili bugün mandatından imtina eləsin. 34 nəfər millət vəkili imtina eləsin mandatından. 33 nəfər imtina eləsin. Parlament avtomatik funksiyasını itirmiş hesab olunur. Və yeni parlament seçkilərinə girilməlidir. Niyə lazımdır Azərbaycanın yeni parlament seçkiləri? Azərbaycan qanun bunu tələb edir. Qanunu bildik. Yəni qanunun tələblərini bildim. İndi qanundan əlavə ki, siz həmişə çıxışlarınızda deyirsiniz ki, biz mütləq yeni parlament seçkilərinə getməliyik, yeni parlament formalaşmalıdır. Yox, bu qanunun tələbidir, bu zamanı çatıb bunu, 5 il qutub gedib. Bildim, bu qanundan danışmıram. Ümumiyyətlə, parlamentin yenilənməsinə ehtiyac varmı? Yəni, şəxslərdən söhbət gedirik. Mən parlamentin yenilənməsini əslində biraz fərqli şəkildə görürdüm və bunu da təklif etmişdik bizim konstitusiya dəyişikliyi ilə bağlı sizin efirdə də danışmışdıq. Biz əslində proporsional seçki sisteminin və majoritarın qarışıq şəkildə tətbiq olunmasını tərəfdarıyıq və biz hesab edirdik ki, təxminən 150 Ümumi Partiyasının təklifində belə idi ki, 151 nəfər millət vəkili olur parlamentdə. Düzdür, say heç nəyi dəyişmir. Məsələn, Ermənistanda parlamentin sayına görə, səhv etməmsə 107 nəfərdir orada parlamentin sayı, 107 nəfərə 6, deyəsən, 6000 yoxsa 7000-ə bir seçici düşür, ya 8000-ə bir seçici düşür. Gürcüstanda bir qədər artığına düşür. Məsələn, bizdə 60000-ə düşür. Türkiyədə 100000-dən yuxarıya düşür. Yəni, bunlar önəmli deyil. Amma orta statistik rəqəm kimi biz 151-i götürmüşdük və hesab edirdik ki, 100 nəfər majoritar qaydada, 51 nəfər isə proporsional qaydada seçilir. Bu siyasi institutların cəmiyyətdəki yerini və çəkisini artırmaqla yanaşıb. Bayaq qeyd etdiyim kimi, etnik, milli, o cümlədən dini qruplaşmaların artıq siyasətə fərqli yerdən girməyi, vətəndaş liderləri və yaxud da cəmiyyətlər şəkildə girməyinin qarşısını alır. Bütün proseslər siyasi institutlarda təmərküzləşir. Siyasi institutlar isə kollektiv idarəçilik forması olduğuna görə burada bir adam və yaxud da hər hansı bir dini və yaxud da etnik qrup özünün fikir və düşüncələrini hakim fikrə və düşüncəyə çevirə bilmir. Beləliklə də ölkənin təhlükəsizliyini təmin etmək rahatlaşır, asanlaşır. Və parlamentdə də siyasi institutların təmsilçiliyi artır, artmalıdır. Hakimiyyət bu istiqamətdə, məsələn, mən inanmaq, çox inanmaq istəyirəm ki, 7 fevral seçkilərindən sonra cənab prezidentin mövqeyi, o cümlədən 10 yanvarda verdiyi müsahibə ki, Azərbaycan yeni dövrə qədəm qoyur, Azərbaycanda tamamilə yeni dövr olacaq. Siyasi partiyalar bu istiqamətdə artıq. Azərbaycan parlamentində uzun illərdir, 2010, 15, 20 seçkilərində siyasi partiyaların təmsilçiliyi bir nəfərdir və bu biraz
beynəlxalq təşkilatlar tərəfindən də, tərəfdaş olduğumuz ölkələr tərəfindən də, o cümlədən dostluq qrupları tərəfindən də biraz qeyri-ciddi qarşılanır ki, necə olur ki, bir nəfər parlamentdə bir partiyadan təmsil olunur və bu partiya kimi fəaliyyət göstərir. 25 nəfərlik bir fraksiya qrupları var. Heç olmasa, mən demirəm 10 partiya. 10 partiya bugün adlarını çəkmək istəmirəm, amma parlamentdə olan 10 partiyanın az qala neçəsi partiya kimi ümumiyyətlə yoxdur, mövcud deyil və onların heç bir strukturu, heç bir şey. Strukturu olan, cəmiyyətdə yer qazanan, cəmiyyətin hörmətini qazanan, seçkilərdə fərqlənə bilən partiyaların heç olmasa bir dördü 20-25 nəfərlik sayla, fraksiya yarada biləcək qədər sayla parlamentdə təmsil olsun. Bu dövlətin xeyrinə də ziyanına deyil. Bu dövlətin gələcək mənafələri üçün həm beynəlxalq aləmdə, həm daxildə kifayət qədər imkanlarını genişləndirir. Seçicinin səsini biri var parlamentdə deyəsən, bir də var parlamentdən kənar artıq qruplar şəklində seçici fərqli adamlara üstündə. Bir də var qanuni strukturlarda. Axı biz vətən müharibəsindən keçmiş siyasi institutlar və cəmiyyət olaraq, hakimiyyət olaraq bir şeyi bilirik. Ekstremal vəziyyətlərdə vətən üçün, millət üçün bu insanların hamısı birləşə bilir, hamısı bir yerdə ola bilir, hamısı çəkici bir zindana vura bilir. Nədən bu prosesləri biz bu şəkildə idarə edib də bəlli bir yerlərə gətirib çıxarmayaq? Nədən hakim partiyadan kənar 4 partiya ümumilikdə 20-25 nəfəri fraksiya yaradacaq bir gücdə olmasın? Həm Azərbaycanın üzərinə bugün təhdidlər gəlir. Avropa Birliyi ilə də gəlir, Amerika Birləşmiş Ştatlarından da, dünyanın demokratik təsisatlarından da, Azərbaycanın üzv olduğu qurumlardan da. Bəzən deyirlər ki, təhdid də o deyir, biz də fərqli şəkildə deyir. Amma Azərbaycan daxil olarkən üzərinə öhdəliklər götürüb. Ya bu təşkilatlarda olmamalıdır, olursa götürdüyü öhdəlikləri yerinə yetirməlidir ki, Azərbaycan adına fərqli şeylər deyilməsin. İndi Avropa Şurası ilə bir krizis yaşayırıq. Bu krizis yəqin ki, parlament seçkilərindən sonra çözüləcək və yanvar ayının 24-də artıq mandatlar yenidən təsdiq olunanda Azərbaycanın mandatı təsdiq olunacaq. Amma niyə olmalıdır ki? Biz torpaqlarımızı işğaldan azad edə biliriksə, biz sərhədlərimizdə müstəqilliyimizi və suverenliyimizi bərpa edə biliriksə, biz ölkə daxilində demokratik seçki keçirə bilmirik. Biz ölkə daxilində parlamentin funksiyasını genişləndirib də orada müxalifətin təmsilçiliyindən qorxacağıq. Biz heç bizə qarşı birləşən bu qədər düşməndən qorxmadıq. Torpaqlarımızı işğaldan azad etdik. Və yenə deyirəm, axı heç kim özəlliklə xalqın səs verə biləcəyi namizədlər ora dağıtmaq üçün gəlmir. Ora qurmaq üçün gəlir. Qurulan Azərbaycanın kərpicinin üstünə bir kərpic qoymaqdan ötürü gəlir. İstəyir ki, problemlər tez həll olunsun. İstəyir ki, proseslər daha yaxşı məcrada inkişaf etsin. Daha dağıtmaq üçün, üst-üstə qoyulan daşları, kərpicləri sökmək üçün gəlmir ki. Buna dəstək vermək lazımdır, buna şərait yaratmaq lazımdır. Azərbaycandan gözləntilər budur əslində. Çox sağ olun, İqbal bəy. Təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm. Belə, əziz dostlar, dəyərli izləyicilər, daha bir buraxılışımızın sonuna gəldik. Sonda alnınıza, diqqətinizə görə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Gəlin, nə olur olsun, hər şey Azərbaycan üçün, hər şey vətən üçün deyək, yayımı bəyənib paylaşın. Zaur Qəriboğlu ilə siyasi reaksiya.